Salam dostlar, hər vaxt xeyir olsun. Deməli, mən gəlmişəm Asafşev ziyarətindəyəm. Allah bütün duaları qəbul eləsin. Deməli, sizinlə gözəl bir paylaşım edəcəm. Diqqətlə izləyin, görün sizin üçün nələr paylaşım edəcəm. Amma diqqətlə izləyin. İnanmadığınız, görmədiyiniz şeyləri görəsiniz inşallah. İzləmədə qalın. Bax, deməli, bura Naxçıvanda Asafşev deyilən bir yerdir. Quranda adı çəkilibdir. Kəhf surəsi 18-ci surə 100 ayə. Deməli, bax, bura gəlirsiniz, ilk gəldiyinizdə, deməli, bu cənnət bağına qalxan yolda gəlirsiniz bura. Deməli, diqqətlə baxın, görün sizə nə göstərəcəm. Baxın, bu sanki bir mələkdir. Görürsünüz, nəyin bənzəridir bu? Diqqətlə baxın. Deməli, dostlar, paylaşın bunu, qoy, hamı bunun nə olduğunu görsün. İlk bura gəldiyinizdə gəlin buranı ziyarət eləyin. Allah Teala'ya qurban olun, görürsünüz. Allahın necə möcüzələri var. Baxın, diqqətlə baxın. Bu sanki bir mələkdir. Bura gəldiyinizdə yerin dedim sizə. Deməli, qalxırsınız cənnət bağına gedən yolda. Deməli, buradan qalxırsınız. Sonra gəlirsiniz, gedirsiniz. Burada qarşıda məscid var. Orada da 2 rükət ziyarət namazınızı qılırsınız. Allah dualarınızı qəbul eləsin inşallah.